Sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. İTV Xəbərin bugün olan ilk buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədlidir. Müdafiə Nazirliyi Hərbi Hava Qüvvələrinin helikopter ekipajları ilə keçirilmiş uçuş məşqləri barədə məlumat yayıb. Məşqlərin praktiki hissəsində gündüz və gecə uçuşları icra edən ekipajlar ərazinin qiymətləndirilməsi, marşrutların öyrənilməsi və müxtəlif epizodlar üzrə tapşırıqlar icra ediblər. Təlim uçuşunda qarşıya qoyulan tapşırıqlar helikopter ekipajları tərəfindən müvəffəqiyyətlə yerinə yetirilib. İTV xəbərə baxırsınız. Fransa prezidenti Emmanuel Macronla Rusiya prezidenti Vladimir Putin arasında telefon danışığı olub. Liderlər Donbasda atəşkəslə bağlı işçi qrupunun görüşü barədə razılığa gəliblər. İşçi qrupun əsas vəzifəsi Donbasda təmas xəttində atəşkəs üçün şərait yaratmaq olacaq. Bu barədə Reuters agentliyi məlumat yayıb. Məlumata görə iki dövlət başçısı arasında söhbət 1 saat 45 dəqiqə davam edib. Bundan sonra Macron Ukrayna prezidenti Volodimir Zelenski ilə də yarım saatlıq söhbət edib. Amerika Birləşmiş Ştatları prezidenti Joseph Biden Ukraynadakı vəziyyəti Milli Təhlükəsizlik Şurasının üzvləri ilə müzakirə edib. Biden Rusiya qüvvələrinin Ukrayna sərhədində toplanması ilə bağlı son hadisələri müzakirə etmək üçün Milli Təhlükəsizlik Şurasının iclasını çağırıb. Biden həmçinin Fransa prezidenti Emmanuel Macronla da telefonla danışıb, Rusiya-Ukrayna məsələsini müzakirə edib. Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden və Rusiya prezidenti Vladimir Putin Ukrayna ilə bağlı sammit üçün prinsipial razılığa gəliblər. Bu barədə isə məlumatı Reuters agentliyi Fransa prezidentinin ofisinə istinadən məlumat yayıb. Birləşmiş Ştatların Oregon ştatında silahlı atışma baş verib. Şübhəli şəxslərlə polis arasında atışma baş verib və polisin yaydığı məlumata görə atışma avtomobil təqibi zamanı baş verib. Hazırda hadisə ilə əlaqədar istintaq tədbirləri davam etdirilir. Argentinanın Corrientes əyalətini meşə yanğınları bürüyüb. Yanğınlar təxminən 800 min hektar ərazidə bitki örtüyünü məhv edib. Təbii fəlakət nəticəsində kənd təsərrüfatı sahələri və çoxlu sayda heyvan məhv olub. Yanğın söndürənlərin səylərinə baxmayaraq, hələlik yanğını söndürmək mümkün olmayıb. Yanğınlarla bağlı vəziyyəti uzun sürən quraqlıq daha da ağırlaşdırıb. Qeyd edək ki, Argentinada meşə yanğınları yanvarın ortalarından başlayıb və tez bir zamanda bataqlıqların və meşələrin geniş sahəsini əhatə edib. Pekində qış olimpiya oyunlarının rəsmi bağlanış mərasimi keçirilib. Olimpiyadanın bayrağı Pekin merindən 2026-cı ildə qış olimpiya oyunlarına ev sahibliyi edəcək İtaliya şəhərlərinin nümayəndələrinə təhvil verilib. Oyunlar İtaliyanın Milan və Cortina d'Ampezzo şəhərlərində keçiriləcək. Və sonda İraqın Samirə şəhərində Abbasilər dövrünə aid oyma divar və bəzək əşyaları tapılıb. Şəhərin mərkəzindəki Əl-Mütasim məhəlləsində biznes layihəsi üçün aparılan qazıntılar zamanı tapılan çiçək təsvirləri ilə bəzədilən oyma divar və zinət əşyalarının 1200 il bundan əvvələ aid olduğu təxmin edilir. Samirə Bağdaddan sonra ikinci paytaxt kimi fəaliyyət göstərdiyindən Abbasi xilafəti dövrünə aid arxeoloji abidələri İraqda mühüm tarixi əhəmiyyət kəsb edir. Belə hörmətli tamaşaçılar, bu saatdan sizə çatdıracağımız xəbərlər bunlar idi. Hələlik.